Aha. Düzde olan patateslerde böyle değil. Dediğimiz Yani kimyasallarda istifadesi yok. sayfa cirit Nerede? yüzünden. Görsel Gördüğü her gördüğümüz şey şey. fontu. Fontente şey backend ise orada server tarafta olan şeylerdi. Mesela son postu gette olan ama avrobot.com'un ya bileyim şekle basanda mesela yüklenmeyeni oradan zaman şeklin verilmesi diyen belediyede Evet. istifadesi neyse değişirse veya da neyse bir hareket baş verirse o arkada avrobot.com'un ve serverden malumatın geri kaydetmesi belediye. O şeylere Bunlar backend'de. backend adlar. Doğru. Doğru. Database bazı hakkında malumat var mı? Database'de o hansı ki malumatlar oynanır böyle diye ortada. O malumatların idare Ha? olmasıdır da sebeplenmemiz. Saklandığı yer, daha doğrusu. Aslında backend iki Saklandığı hissedən ibarətdir de. API yani servis sistemi, bir dənə database sistemi. Yani baza sistemi. SQL'dat kimdir? Bəli, SQL bazadır, database'dir. Və yaxud da MongoDB, və yaxud da MySQL, Ha. TSQL, Oracle vs. Və yaxud da bir də var servisinə PHP, Node.js, Python kimi Node.js. dillərdir ki, bəli. Bunlar ne edir? Backend'dan datanı götürür, gətirir, fronta çıxardır. Front nədir? Yani Bir növ belə deyək de, vitrin. database onun saxlandığı yer kimi deyim veya da Bəli, saxlanmasıdır. doğrudur, doğrudur. Onun Baş logikasındaki saxlandığı şey ise yer. ha. Doğrudur. Qalan Aynen öyle şey doğrudur. logikası da şey bunlar, ofislər. Bəli, bir dəqiqə mən bunu belirleyeyim. İndi ekranı paylaşayım. İndi ne edirdik? Biz bir dənə ümumiyyətlə React Application yaradaq. React Application yaratmaq için bizim aslında React'ın özünün şey var, hazır komponenti. Sen ne soracağın nesi var mı? Tabii ki yok böyle değil. Okey. Yok böyle. Yani olsa Bence para aha. yavaş yavaş o şey olacağı da yani. Proseste Tabii ki. gösterilecek. Bunu Aha. bilen böyle Şimdi ne ama diyeyim? adamın aklına gelmiyor. Olsun, problem değil. Kemal bir tane ilk olarak React Application yaradaq. React Application ben yol olarak dediğim gibi W3 School'u götüreceğim. React bölmesini. Esas belə deyelim. Ama ihtiyacı olduqca esas izleyeceğimiz yer ise React.js.org'dur. Onu da deyim sana. Yani Aa, bütün dokumentasyalar oradan orada. da okumuşam aslında bugüne kadar çok seç ve hiç Evet. sonrasından bakmamışam. Oradan çok HTML CSS'e bakmışam. Buranın Yanlış xəritə bilmiyorsam. kimi istifadə edirik. Yani Ha. başlangıç seviye xəritə kimi istifadə O edirik. React.js Burada özellikle biraz karışık. Aslında. aha, düzdür. Ora biraz belə deyək də, o şey püxtələşdikdən sonra geçsin daha yaxşıdır. Burada sadədir ona görə. Deyir ki, ümumiyyətlə biz React bizə heç vaxt HTML-də hər şey özümüz sıfırdan yaradırdıq. Amma React sıfırdan yaratmaya ihtiyac yoxdur. React deyir ki, sən bir application yaradacaqsansa, ilk olaraq ne etməlisən? Gəlib Komandları. mənim sənə verdiyi bir nüvə var ki, o Ha. nüvəni yükləməlisən və o nüvənin üzərində işləməlisən. Aydındır? Həmin Ha. nüvəni yükləmək üçün NPX var və yaxud da NPM-in belə deyək də Node Packet Management-in belə deyək bir komandası var. Hansı CLI komandalar toplusu var ki, onlardan istifadə edirik. Create React App bir Node.js moduludur. Bizə bir React application-ı yaratmaq üçün istifadə olunur. NPX həmin o paket menecerin adıdır. Əvvəl NPM idi bu arada. Bu indi NPX belə deyək də NPM-dən bir vahid sonra çıxıb, hansı ki daha belə deyək də sürətli və daha optimizasiya olunmuş şəkildə yükləmələr və yaxud da dəyişikliklər edilir. Bu arada da kompüterin environment-larına çatma kimi hüququ da var. Mən bunu harda gördüm? Deməli, React Native Application-ı hazırlayanda NPM ilə edə bilmədiyin bir çox şeyləri NPX ilə rahatlıqla eləyə bilirsən. Permission-ları, aksesləri nisbətən yüksəkdir. Və burada deməli NPX create react app komandasını verdikdən sonra, yəni modulun adını verirəm Anladım. və modulun adını verdikdən sonra nə edirəm? Bir dənə application-ıma ad verirəm. Ki indi biz də bunu eləyək. Bir dənə ne diyor? Application yaradaq. Yeni bir dənə desktop açıram. Bunu bağlayaq. Gəlirəm. Hara? Terminal açıram. Sen bunu Git 5 ile de eləyə bilərsən. Yani, bu heç bir problem yoxdur. Əsas Mən odur. açıq Visual Studio Code'dan Premiere'ne gedirəm onların Oradan da command eləyə paletini bilərsən. ha Problem istədiyim değil. Yani bu bir faktörden. yerden doğrudur. Ne nedir? Başlayaq. React Heç Create. bunu əzbərləməyə ehtiyac yoxdur. Birbaşa.
İlk Ben olarak kopyalayayım dedim kopyalayalım. ama nasıl galeri Tamam. yaklaştı yukarıya bir nasıl Yapıştırdı. ısınmadı. Doğrudur. Tamamıyla doğru. Application'ımı ad. React React App'e kadar olan isyan götürürüm. Application'ımı ad veririm. Adım ya da grubun adıyla vereceğim. Grubumuz neydi? S. Grup Sev. S. Düzdü mü? Grup S. İşlemeler yaparsın. Bu bize bir tane kök yüklür. Hansı ki nüve yüklür. İçerisinde bazı modullar. React'in öz modulu. React DOM modulu. Bak hansı ki bayakları dedim he. Global Aha, stage işlemesi dedim. için. Virtual DOM. Bak virtual DOM idare eden şey budur. React DOM. Hı. Sonra React Script var. Chance ki birbaşa script fayllara nezaret etmək için. Bir de template'i yükləyir. Balaca bir dənə o. Bizə başlanğıcda bir dənə tutorial Ha. gəldi. React'ın. O da bu template'dir. Bu yüklənsin. Bu yüklənəndən sonra biz hansı yolu izləyəcəyik onu deyim. React'ı yüklədikdən sonra application'larımızda burada sayfalar, biz böyle application düzeltirsek böyle ya da küçük fark eləmir, bizim sayfalarımız olmalıdır. Ona endpointler deyirik. Hansı ki, deyə bak burada var domain Ha. adı React və yaxud da domain adı HTML vs. Doğrudur mu? Bak hemen o endpointleri yaratmaq için isə bizim ihtiyacımız var. Bak buradaki bölmeye, Router. router bölmesi. Router bölme. Rotorları da, aslında rotorlar idare, bu single page mantığıdır. Single page mantığında yani bir nok komponenti silip aktif eleme meselesi var. Yani komponenti gizlət göstər, gizlət göstər mantığından işleyir. Demeli Ha, ben bunu npm hiç install. başlamamışım. Hemşire. İndi bunu göz çok sadedir. Çok bu arada mürəkkəbli yenə də deyir ama ben birinci tutorialı çalışacağım sadə tutum. Anlayaq. Böyük proyektler zaten küçük proyektlerin cəmidir. Yani burada sen düşünme ki, o Facebook'da 50 tane endpoint var. Endpoint içine koyuyorlar. Yani matruşka var ya şeyde, Hı. oyuncak var ya, bir Bildim. element onun içinde bir tane element onun içinde bir tane element var. Programlaştırma bu cürdür. React hele tam bu cürdür. Yani birini öğrendinse eyni modulu götürüp bir tane de hemen o bir tane öğrendiğin içine koyarsan diğerin belirli de iç içe endpointler yaranır. Veyahut da iç içe komponentler yaranır. Element yüklendi görürsen. Group S. Düzdü mü? CD Group S. Daxil oldum. Anladım. Açmak istəyirəm. Onun için yazıram kod. Görəyələ məndə environment qurulub. Qurulub. Əla, süper. Bu mənim hemen o bayaqki neyimdi dediğim template'di. İşe salmaq için aslında terminaldan da komanda verə bilərsən və yaxud da gəlirsən bura. Burada script bölməsi var görürsən. Debug var. Üstünə debug vururuq. Bəli. Start edirik. Application start olur. Application'ım start olandan sonra mənə bir tane kiçik template yüklüyür. Bu template'i indi mən pas keçəcəm. Ehtiyac yoxdur bu template'e. Bunun için ne Hansıydı? edirəm? Buranı bağlayıram. Seyredeceğim. Bütün işler seyredeceğin içinde gelir. Ama bir tane nüans var. Her bir application'da, bütün application'da harda Public'in içerisindeki, index HTML'in içerisindeki hara yüklenir? Root'a yüklenir. Baba bura. Root adlı neye? Div'e yüklenir. Aydın mı? Ha. Bəs bunu eleyen nedir? Bunu eleyen ise seyircinin içerisindeki index.js'dir. Bana ne der? İndeks ben. Der ki, const Create root. JavaScript. Bəli. Görürsen bak. React DOM'la bir Bu ədəd JavaScript root. kodudur. Bu aslında yok. Bu React'ındı. Bak React DOM'un içinden gelir. Bu get Görürsen elə element bir by diye gözledim bəli. çarşıda. Get element bəli. Get element bayağı idi isə JavaScript'di. Deyirəm, Ha. hemen o DOM elementini al. Bir dənə DOM yarat. Her bir şeyi de o DOM'un içine koy. Root'un render metodu. Class komponentlerinin işleyenler bilir. Mən React'a çoxdan başladığım için mən başlayınca hiç function komponentler bu kadar popüler değildi diye hiç yazmadıq. Ona göre mən klasa alışmışam diye. Belə deyə də bu günler belə proyektlerimizin neçəsi klasdadır. Ona göre klas komponentlerle gələn şəxslər rahat anlayır bu render nədir. Render Ha. bilsən nədir? Application'ı ekrana çıxardırıyor. Belə deyə də ekrana çıxdığı Render'den öyle adı anda render. üstünde. Bəli. Məsələn, onu demək istəyirəm. Bak, state dəyişəndə render təzədən işe düşür. Her dəfə state dəyişəndə render işe düşür. Her dəfə state dəyişəndə render işe düşür. Aydın mı? Bəli, adı üstünde Aynen. sen demiş yani. Render Bu eləmək deyil, ama React izah Create edici. Root edilir. React DOM. O virtual dediğimiz DOM düzeltir. Düzdür. Bu virtual. Real DOM'u götürür, bəli. Real DOM esasında virtual DOM düzeldir ve onları birbirine yeniləşdirir. Biz onda bütün Bak. işlediğimiz şeyler burada elbette ki Bak yaptığımız onun o için virtual izah. DOM'dan.
Bəli, bunun içindədir. Bütün işlədiyin, bütün gördüyün əməliyyatlar bunun içərisindədir. Aydın? Onda biz onu save eləyəndə o başlayır müqayisə edib şeyləməyə, dəyişməyə. Save eləyəndə yox. Xeyr. Save eləyəndə yox. State-i dəyişəndə. Əslində sən Evet, save tamam. eləyəndə de arxada bir state dəyişir. O, sən bilirəm nə deyirsən. Sən deyirsən ki, bax burada bir dəqiqə terminala baxaq. Bunu deyirsən de, yəni bu yeniliyor. Mən nə şey kontrol S eləyən kimi avtomatik Ha. yeniliyor. Onu deyirsən. Əslində kontrol S eləyəndə o iş gedən prosedur var. Təzdən state-i Gedən götürür, prosedür işə əslində bir salır. orada ben orada özü üçün bir belə deyə də bu React'ın o compiler'ı var. Hansı ki bu yoldarı. Özü üçün bir Ha. dənə elə bir state yaradı. Sən save eləyən kimi o state'in qiymətini dəyişdiyində, yəni bir növ kontrol S düyməsinin sənə ver, ora verdiyi eventi də bir sözlə və yaxud da save komandasının daha doğrusu verdiği eventi tutur və tutduğu anda avtomatik olaraq render işə salır, render işə düşür, daha doğrusu state dəyişir, state dəyişdiyi üçün de render işə düşür, render işə düşən kimi de ekranda avtomatik görsənir. Düşün. Aydın. Yəni prosedur axışı, iş axışı bu cür gedir. Yəni her şey bu renderin içində çözülür. Aydındır. Renderi bu Evet. arada tapmaq üçün de komanda vursan gedib renderin ne cür işlediği, bax, hardan çağrıldığı, ne cür işlediğini de görebilirsin. Bu arada TypeScript kodudur. Eğer ihtiyaç olsa sonra TypeScript'e de değerik. TypeScript özü de çok Aa, meraklıdır. lazım Ama çünkü obyekt sana önümlü. TypeScript Bir növ vacip. ben. Doğru. Adeten obyekt önümlü yazmak için istifade etsen daha yaxşı olur. Ama problem değil bu hiçbir. Ha bak dediğim bütün application'lar gelir bir ruta yani insert olur. Bak hemen o app var. App'im de bak buradadır. Ben buna Import ihtiyacım eden bir şey. olmayacak birazdan. Ben import edemişim. Ben ilk olarak template hoşuma gelir. Ona göre bu template'i silirim. Template'e ait ne varsa her şeyi. App.js, App.js'in testini ve App.js'in CSS'ini silirim. Okey. Sildim mi? İndi özüme uygun bir tane şablon Bunu var. tekrar aramak Bu lazım diye yazılmış. Şimdi. necə? Yok, Şimdi burada sen tekrar. yazma. Senin iş evde. Evde elediğimiz her bir şeyi. Videonu göndereceğim. Elə, aslında YouTube'a koyup YouTube'dan S grubu var. Oradan sana referans vereceğim. Ki açıp Tamam. oradan bakarsın. Ama evde. Burada sadece bak ve anla. Aydın mı? Özün burada kod Anladım. yazmağa ve ihtiyacı yoktu. Ha bu arada bazen olacak ki sen ekranı paylaşacaksan bir tapşırık vereceğim yazacaksın. O hiç de onu koyur ekrana. Yaxşı. Okey. Ama bir çox halda mən göstereceğim, evde tekrar eləyəcəksən, suallar çıxardıb gələcəksən. Oldu mu? Yani çalış suallar çıxardasan, suallardan daha yaxşı öyrənə bilərsən. Aydın oldu? Oldu. Tamam. Mən ne inirim? Dedim axı, React Router DOM'u yüklədim mi? Məncə yükləmədim. Ama bunu bağlayıram. Girirəm bura. Terminalı açıram. Her router'da olan Terminal açıram. Hardaydı? Burada bak. Error sildim diye error çıktı. Problem değil. Recruiter domu. Bak D yazıram mı bura? Bu D'nin manasını bilirsen nedir? yok, de dondu. Hayır. Değil. Development'ti. Yani ben deyirəm ki router Ha. dom zaten application build olandan sonra ne gerek var? Bu package JSON bilirsen ne işe yarıyor? Bir de onu mənə izah edebilirsen. Burada o şeylerde de import şey üçüncü tarafın library'si var ya esas. Aslında xeyir, təkcə o deyil ki Yok, burada. tekçi o değil ha. Bu Ben bir en çok onun için application'ın bilirim. ben doğrudur. Bu application'ın belə deyək, işlər necə deyim bir dəqiqə qoydan canlıyım. Application'ın bunun bütün konfigurasiyaları, yəni o başlanğıc parametrləri buradadır. Bax, burada name yazılıb, görürsən? Burada versiya yazılıb. İndi birazdan bura home page qoyacaq, description'lar qoyacaq. Bu arada Node.js'den işləyirəm ən çox backend'i. Node.js'den işlədiyimə görə də bunun əslində açıqlaması Node.js'de verilir. Bu paket var. Bunu yazmaq özü bir sənətdir bu arada. Yəni ayrılıqda bunun özünü araşdırma mövzusu olsun bu da sənə. Evdə bir daha araşdırarsan. Paket manager, yəni NPM necə yazılır? Yəni package.json var. Package.json necə yazılır? Burada hansı? Burada o qədər komandalar var ki. Sən buradan verə bilərsən developer modunda işlədi. Nə bilim, bax bura 13 yazılıb. 13-ün qarşısına belə bir işarə qoyulub. Görürsən Onun 10 için yukarı. megabaytlar.
13'dən yuxarılar, bəli, iminli 13'lər. Çünki bu package JSON-un yazılması da çox önəmlidir. Ya. Misal üçün, bizdə applicationlar var ki, 2013'te qaldırılıb. 14'te qaldırılmış applicationlar var. Bu React application'ı deyil ya, Node.js application'ıdır. Aha. 2013-cü ildə qaldırılan modullar var ki, artıq işləmir, yoxdur, support dayanıb, deprecate olunub. Mən onun qarşısındakı bax bunu silmeyinceye qədər o gedir deyir ki, sən bunun yuxarı versiyasını yükləməyə çalışırsan, amma yuxarı versiya üçün də hal-hazırda support yoxdur. Misal, nümunə vereyim, mən Angular.js vasitəsilə bir application hazırlamışdım 2015-ci ildə. 2017'de support verende package axı node modullar gedib yüklənmir axı şeye Git'e. Git ignore failinden məlumatım var da nədir? Yani Git'e Ben getmeyeceği asla olan gidip yüklemeyeyim. elementleri yükləyirəm. Git'e getmeyeceği olan sayfalar. Mən bunu götürüp node modulu yükləməmişəm. Geldim 2017'de application'a support vermək istəyəndə ne oldu? Dedi ki, başta da error çıxartmağa. Nədəndir? Sonra araşdırdım, tapdım ki, error Angular.js'in erorudur. Amma mən bərpa eləmək istəmişəm. O götürüb Angular'ın bir üst versiyasını yükləyib. Və üst versiyada da struktur tamamen dəyişib, mənim yazdığım kodların biri belə işləmir. Konflikt Və konflikt yox, biri belə işləmir. Yəni Angular'la var. yazdığım bir kod belə işləmir. Getdim bir dənə bunu sildim. Yəni ki, avtomatik olaraq o gəldi Angular 1x, 1.5.x idi da, yəni tam yadımda deyil. Onu Evet, yüklədi, yani daha aktarmadı avtomatik olaraq başladı hangi işləmə. Xeyr, ta axırıncı versiyanı aktarma. versiyasın? Aydın. Bu arada npm paket aktaranda da bu arada bak at işarəsi qoyaraq da mesela npm i yazırsan, npm i yazandan sonra at işarəsi qoyub ora versiya da verə bilərsən. Bura bak, bu last versiyadır. Görürsən, Evet. sonuncu versiyadır. Amma bir de ki, bura mesela 1.5 nokta falan şey. Bu arada bir sən bilmirsən də birin stabil versiyası hansıdır, yəni LTS hansıdır bir də. 1.x.x yazan kimi avtomatik olaraq o bilir ki, nəyi yükləməlidir. Yəni nokta x-lar var ya o. Yani X-i bir avtomatik otomatik olaraq özü LTS-i tutur. Bak, başa düştüm, ola stabil bilər bir şekilde. 1.5 olsun, bəli. 1.5 de ola bilər, 1.7 de ola bilər. Sən ora 1.x.x qoyubsansa, o gelip 1.7'ni yükləməyəcək, 1.5'i yükləyəcək. Çünki nəyə stabil olan 1.5'dir. Aydın mı? Yani hansı stabildirsə onu yükləyəcək. Başa düşdün? Ola bilir ki, Ha. bəzən olaraq o belə deyək də, bir versiya üstü çıxartmışam, amma xətalıdır da, yəni bu stabil deyil. Okey? Yani videolar LT şeydi. Fakat herkes JSON'da demeli tekçe şeyler değil de. Ne Burada var? aslında çok şeyler. Burada bak, bu aslında package.json içerisinde keywordler var. İhtiyaç olsa buna ilerleyen zamanlarımızda değerik. Bak, bu bilirsen nedir? Slit. Slit bilirsen nedir? Şey de bu kodu Kodu formattır. ben. Bak, Slit'in Format burada yazısı. başka kamandalarda yazılır bu arada. Slit'e biz başka kamandaları yazabiliriz. Sonra browserlerimizle bağlı. Sonra burada indi bir şey göstereceğim. Burada olmayan bir şey çıkacak indi. Bak, dependensler var burada. Bizim kitapxanalarımız. Görürsen. Burada Kanala hatta bura on dependency. ben bizim kitapxana dediğim node modulun içerisidir. Ha, modunun Okey. içerisinde. Burada indi, bura home page yazabilirik bura. İndi home page nədir onu da göstərərəm sənə. Sonra başqa nə var burada? Application haqqında description falan, scriptlər yaza bilərik, komandalar çoxluğu və s. Aydın mı? Məsələn, mən burada deyə bilərəm ki, sən application'ı apar, tutaq ki, atıram da 80-80 portunda açma, 80-91 portunda aç. Avtomatik olaraq bura nə eləyəcəm? Gələcəm. Tam yadımda değil ama belə yazırdı səhv eləmirəmsə. Set aktarım hatta. Bunun komandası var çünkü bir dakika. Burama keçer. Tam bir portu set eləmək üçün. Rostu məndə Mac'di. Tam olaraq Mac'də heç bilmirəm. Tutacaq hapsi yox. Tamam. Bura bak. Bu macOS'da işlədiyin deyil. Port. Bu arada Windows'da da fərqli cürdü ya. Bak budur. Görürsən set.
Mən əvvəl Windows'dan işləmişdim. Sıra set yazdım. Sonra düşündüm ki, Mac'di məndə ona görə. Mac'də bu bir səndə 5 komandalarda 5 nə idi onun adı? CMD, terminal. CMD komandaları. Bildin də bu hansıdır? Flash PowerShell Aha, bacıqlı. bəli, ay sabah tamamilə doğru. Burada verilən komandalar oldu. Ona görə sən düşünə bilərsən ki, tamam da və React'dırsa nə fərqi var? Əslində bizim verdiyimiz komanda yəni şeyindir, bəşindir. Baş Ona görə. gitmemişti. Git baştan işte. Ona göre Git, başladı. git özü bash'lən işləyir, amma git'dən əlavə bash əslində shell programlama dilidir. Yəni o komandalar çoxludur. Əsas indi Unix'ten gəlir. Yəni daha doğrusu Linux'a. Linux və yaxud da macOS altta Unix istifadə edir. Ona görə Windows'dan fərqlidir biraz. Ctrl C elədim və mənə deyir ki, apar startın qabağına bu komandanı əlavə elə. Mən də aparıb əlavə eləsəm əgər bura. Bura bu arada CD falan istədiyim qədər şey yaza bilərəm. Yəni 5 komandası yaza bilərəm. Bu arada startdan əlavə bir komanda da yaza bilərəm. Command S. 3000 portundan açılmışdı application'ın bayaqları, düzdürmü? Ha. Görə indi neçədən artır açılacaq. Əslində doğru işləsə bu application açılmalıdır 3006 portundan. Görə işləyir mi? Devre Aslında otomatik komandanı 3006. çalıştırdı. Bak 3006 baktım. Gördün mü? Okey. Yani biz orada komandalar çoxluğu belə verə bilərik. Tamam. İndi neyini? Bu aydın oldu mu o məsələ? Tamam. İndi keçək deyəcəm məsələmizə. Bunu hələ ki 3006 portuna dəyməyəcəm. Heç nə eləməyəcəm. Qalsın. Olsun, bizdən nə gedir? İndi bir də application'ım ola bilsin ki, mən açılanda istəyirəm ki, misal üçün, bu birbaşa lokal host olaraq açılır da, doğrudur. Amma mənim bir qovluğum olacaq. O qovluğun içindən application açılacaq. Yəni, lokal host slash misal üçün də app olsun. Və bunun üçün də gəlirəm buraya Bir tane yazıram. papka düzenleyeceğim. Home page, papka ihtiyacı yoxdur. Papka qoymadan application'ı birbaşa mən baba app. Elə bir lokal host açan kimi avtomatik olaraq ora bir dənə anarlıq verirəm. Ctrl S. Təzədən. Birinde yani normalde yoktu ama var şimdi de Virtual şimdi. papkada bəli, var Ha. kimi təsəvvür edirik. Aydındır. Virtual qovluq deyirik O də biz ona. saytları şeyde Çünki giririk birbirinin içine. Orada nem bəli, yazıyor bəli. mesela. Ha, Tamam, bildim. doğru. Bunu biz istifadə edirik harda? Mikroservislərdə falan istifadə edə bilərik buna. Debug eləyim, porta start verim. Application'ın başlanğıc olaraq hardan açılır? Slash app yazdı. Avtomatik ucu ana rutum nədir? Slash app. Bunu nə zaman istifadə edirik? Səndən qabaq kimsə proyekt yazıb. Deyir ki, bax, İlqar, sən bir proyekt düzəldəcəksin. Amma proyektimiz birbaşa lokal hostdan açılmayacaq. Biz artıq bu app'i yığmışıq. Tutaq ki, burada profil deyilən bir bölmə var. Profil bölməsindən sonraki hissəni sən yığacaqsan. Axı səndə də bütün rutinqlər, zatlar bu profildən gəlməlidir, düzdürmü? Sən ucu orada başlanğıc olaraq təyin edirsən ki, bunun home page-i profildir. Yəni bu application profil qovluğu, hansısa bir saytın profil qovluğunun içərisinə yığılacaq. Başa düşdün? Yani o kök şeyden yok. Profilden sonraki bir tane iki bir tal patlanan dedik. Doğrudur, Ki tamamilə doğru. karışmasın dedi. Qarışmasın. Bəli. Yəni sən bütün konfiqurasiyaları düzgün formada apara bilərsən. Bu arada burada proxy serverlər təyin etmək olur. Yəni data gələndə misal üçün a.com-a göndərəmsə, sənəsində b.com-a falan çıx. OJ Node.js-in nisbətən mövzusudur və biraz da irəliləyən mövzulardır. Da girmirəm. Ehtiyac yoxdur. Biz buraya şey için gelmiştik de esas o D-ni izah eləmək üçün ora ha. qayıdıram. Bu D nədir? D-ni izah eləyim. Development. D-development-dir. Yəni əgər mənim routingim zaten application run olandan sonra bir HTML CSS bir de JavaScript qovluğu verir də mənə. Heç son bu il delik baxmısan mı son application alına? Yok, bir yıl denememişim. Hiç React başka programlaştırma dilleri server'ə bilirsən denememişim. necə yüklən? React bilirsən server'ə necə yüklənilir? Yok, hiç Ama mən o bu şeyi proyekti yapmamışım. yükləmişəm. Bu var mən bunu yükləmirəm heç vaxtı. Hər hansı bir başqa proqramlaşdırma dilindən işləmsəm, Flutter'dan işlemişim biraz. İşlemişim yani ki öğrenmeyi Flutter. düşünmek Ay istedim. sağ ol. Okey. Əla. Yo, anlayışı bunun olması kifayətdir. Flutter'da ne var? Sən Flutter'da bir tane Build kod deliydi yazırsan. Build eləysən mi? APK verir. Düzdür mü? React da tamamıyla elə işləyir bu arada. Sən Sosyal bu server yazdığını edeyim. xeyir server eləmir. Elə bura eləyir. Ha. Bax hələ. Gəldim.
De bak, build. Bax hala, Ha, application'ıma evet. götürdü. Build qovluğun içi var. Va servere bunu yüklüyoruz. Bildim. Görün. Ha yani o uje öyle ki onun release Müştəriyə diyeyim sən de onu o versiyon. verirsən. Ha, release Aysan, müştəriyə sən onu verirsən. Hara gedib bu? versiyonu. Mən onu tapa bilmədim. Neyse, tapa bilmədim ama taparım. De burada, yəni bu Da qovluq, onun içinde oluyor. desktop'ta Kolun içinde. açmışam çok büyük. Vallahi de burada. Gördün mü? Bak Hı. bu yıldık oldu. Yo, aslında ben o proyekti tapa bilmedim. Ne? Proyektimi yeni bir tane desktop yaradıp geçsem görürsen görebilirim mi? Proyektin adını Grup Nesa koymuştum yadımdan. Grup Hayır, ben proyekti şeyde açmışam. Ana kökte burada. Bak. Ha, grup elin içinde. Bir başka şeyde açmışam. Hemen makro de user kafkasında yoksa. User Aysa neyin tapacağım de dokumente de düşse aslında macOS bunun aslında yolunu tapa komanda verip tapabilirim lanet olsun hara düşür Ona hiçbir göre fikrim Visual yoktu Studio Code'dan rahat dilemek ki ha orada kurmak oradan istediğin yer. aha doğrudur Rüstü ben desktop'a geçmeliydim geçmedim ama taparım o problem değil o tam yadımda Windows değil oldu tamam kendisine geldi de bu ucu böyle şeye düşmeliyim pencereler. buradan Hiç Windows'da yok ilerledi. Windows'a taparım onu. Okey, problem Ne değil. Çok diyorsun? büyük ihtimal de Başa buradan düşme esas oldu ki komiteye o build gideceğim. kafkası ayrıca olur orada. O Ha. ucu release versiyonu olur. Dev Mesela daha mesela burada. bu alfa beta Gözüm. versiyonları olur şeyden önce yaptı zaten. Bir de kolunu çıkardım. Alfa beta versiyaları bizim özümüzden asılıdır bu arada. Hara koyruk bes onu diyebilirsin. Alfa beta Ha. versiyası okey. Özümüzden asılıdır. Bəs bunu hara koyruq? Bir dakika ben bunu burada açayım. Bunu Değişti. sonlandırırım. Ben onu aparıp ana qovluğa atmıştım. Bütün gün Windows'dan işte gelirsen işten sonra derse geçirsen kısa yollar en sevdiğim şey o kısa yollardı. Kısa yolları belə unutmuşam burada. Desktop S. Bunun işleri bundan işte. Necə? Herhalde işte aksine makine işte. Yok işte yok. Yani evde Mac'den işte Windows'da. İşin öz komputer var. İşten verirler ona göre. Damine boşluk. Aha. Tamam. Görsen bak burada bir tane bu yıl kovluğu Yok. var. Bak bunu veririk Birinci bölüm. müşteriye. Hı. 3 tane sayfadır. İndi CSS'ler falan olan da olacak. Aydın mı? Peki. Bu tam bu yıl Yok. delemiyor bu arada. Hata var bizim kodda. Değil Bayaklar mi? error Çünkü orada çıkardı. şeyler Ben oldu da sayfada onları bulunma. koymamış diye. Ama koyanda onlar da geri düşür. Aydın da. Başa Okey. düşmüyorum. Tamam. İndi bir şey diyeyim. Versiyalama dediğin. Versiyalamada gelip buradan eleyirik. Alfa beta aslında buradan eleyirik bu arada. Yani o bizi xüsusi bir versiyalama yeri ya git eleyersen ya gitle eleyersen ya da buradan eleyersen. Yani bunun ele bir versiyalama yeri yani tam olarak belki de sualı anlamadım ben. Düzgün anlamadım ama React'ın Yani mesela versiyalaması yeri orada görmemişim. mesela 0.0.1 yani Endpoint'i yukarıdaki o şeyi dersen ya o rakamlama mesela orada o bunu rakamlamayı aslında alfabete vereceğiz. burada aslında o şeyde ihtiyaç var ya burada ihtiyaç yoktu. Yani front-end application'larında ihtiyaç yoktu. Back-end'de Ha, başa ihtiyaç olur düştüm. ona en çok. Aydın. Başa düştüm. İndi bunu kopyalayaq. Bak bu yıl deliyene kadar olan hisse var. Ben bunu buraya geçirdim. Yan bayan olsunlar. Bu yıl deliyene kadar olan hisse var. Hansı ki application'ımı bu application. Tamam. Bak, benim React Router DOM'um falan aslında bu yıl eleyene kadar işleyir de. Yani development merhalesinde işleyir de. Düzdü mü? Sonra işlemir ki. Yok. Onsun, ben gelirim bu hissiye. Yani React Router DOM'u işlemek için bak. Gelirim bir tane dev flag'ı koyuram. Dev flag'ı otomatik olarak development vakti işlediğine göre bak bura fikir ver. Axırava dev dependence. Neyin otomatik olarak onun yani developer vaxtı, yani development vaxtı istifadə olunacağını. Mesela ama ben Axios'u bura koymuram. Niye? Çünkü Axios production'da da işleyir. Aydın mı? Başa Ne düştün. ancak sırf bizim o düzelttiğimiz vakti olan şeyler böyle. Ben burası. Yani bunlar application run olan da işleyir. Elə bir növqə baxıcıdan kateqorize edirəm de. Bunlar isə nə vaxt işleyir? Sırf şey vaxtı. Necə deyim? Bu Devam et vakti.
Run oldu bu vaxtda. Development, Ha. daha doğrusu development vaxtı. Okey mi? Slash dev flag'ıdır. Bunu təmin eləyən şey slash dev flag'ıdır. Okey. Yaxşı. Bağladıq. Bunu da bağladıq. İndi bura komandalar çoxluğu falan. Bunu kessin. Bu arada mən tutaq ki, bura bir dənə komanda yazmaq istəyirəm. Atıram. Misal üçün adı nə olsun? Elə öz adımı verək. Tutaq ki, İlqar adlı bir komanda vermək istəyirəm. İlqar. İlqar ne eləyəcək? İlk olaraq gedəcək terminalda, misal üçün, indi RM yazacaq misal, və yaxud da MK dir yaza bilər. MK dir, misal üçün A qovluğu yaradar və yaxud da test qovluğu yaradar. Test qovluğu yaratdıqdan sonra da ne eləyə bilər? Hələ ki test qovluğu yaratsın, heç nə eləməsin. Tamam mı? Bəs bunu necə? Fərz edək belə bir komanda vermişəm. Və yaxud da burada bu arada adətən mən ne edirəm? Qalp Eşitmiş ama bilmem ben. bunun nədir? Misal üçün bəzi şeyləri minifay eləmək, təmizləmək üçün falan istifadə olunur. Misal mən run eləməmişdən qabaq istəyirəm ki, tutaq ki, bir dənə komanda var, o icra olunsun. Yəni təmizləsin. Saytımda komentdə olan kodları təmizləsin. Mənə Defak lazım nə senin üçün? Və yaxud gelir da yoksa konsol, temizleyir. yox, məsələ nədir? Burada məqsəd sənin özündən asılıdır. Ya qalpda çoxdur bu arada. Qalp bir pipeline mexanizmidir. Yəni onun içərisində hər şey qoya bilərsən. O özü bir kodlama məntiqidir. Yəni mən deyərəm ki, bunu minifayələr, nə bilim, orada müəyyən elementlər var, onları sil və yaxud da database-i təmizlə, daha doğrusu fake bazanı təmizlə və yaxud da deyə bilərəm ki, şəkilləri sil. Yəni burada çox şey edə bilərəm. Qalpın özünü kodlaya bilərəm. Sadəcə vermək istədiyim nədir? Mən belə bir komanda yazmışam, fərz eləyək. Mən istəyirəm ki, bu komandam icra olunsun. Necə eləyərəm bunu? Yəni bu komandaya, Anladım. yəni İlqar komandasını necə işə sala bilərəm? Bax, İlqar komandasını işə salmaq üçün əslində Anladım. Node.js-in NPM, ona görə deyirəm. Sən bugünkü teman NPM olsun. NPM və Package.json araşdırarsan. İndi yəqin ki 10 dəqiqə bitəcək. Üçüncü linki göndərə bilməyəcəm. Çünki evə gedəcəm. Marşrutlar falan Tamam, ben bağlanmamış. geçti. Hə, okey. Hər gün Tamam. ümumiyyətlə hər dərsimiz 2-40 dəqiqə olacaq. Okey. Yaxşı. Növbəti etaplarda kodlamaya daha çok ağırlık vereceğim. Bugünləri Ben istədim şey ki, eləmeye yani ne kadar kök başta nədirsə. parsa da problem yoktu uzun Tamam. olmasın diye yani, şey Məsələ yani nədir? Mən istəyirəm tam izah edeyim. İzah edə ha, bildim mi? Yəni geceye göre suallar demem yazacaqsan. ama şey diyorum yani 2 ay mesela olmasa da Başa var, düşdüm. sen vaktine Ya göre diyorum ama düz bir sen yine şey vaktine deyirəm, ayırsın. deadline məsələsi nədir? Deadline-lardan geri qalmaq heç də yaxşı bir Düz, şey deyil. yo Biz yo iki ay ümumiyyətlə demem. planlamışıq, bir ay planlamışıq, tutaq ki, bu 2 ay olacağına eminim. Amma məsələ nədir? O bir aya çatmağa çalışaq ki, 2 ay qoysaq 3 ay olacaq. Yo, İlahi sözsüz verilir rahatla mi? yaşayacak demiyorum yani ama böyle Anlayıb şeylerde da. bazen Ona lazım oluyor. görə, yox, narahatım. Zaten mən keyfiyyata birinci önəm verdiyim şey tamı öyrənmə məsələsidir. Yəni bir şey öyrənmişsə üstünə qayıtmağa ehtiyac yoxdur, mən elə gəlir. Yəni Doğru. onu düşünürəm. Təkrarı demirəm, ha, təkrar eləmək demirəm. Yəni bir şey izah olunubsa, şey izah olunub deməkdir. Yəni onu biz maksimum xatırlaya bilərik. Amma Başa okey, düşdüm. heç anlamalıyıq amma ilk baxışdan. Okey. İndi mən istəyirəm ki, bu arada mən Node.js-dən, yəni sənə bir reaksiya kimi danışmıram. Yəni eyni zamanda Node.js kimi danışıram. Çünki nəyə görə? Node.js React-ın kökündə duran bir runtime var da, hansı ki bir tərcüməçi var da. Bax, o Node.js-dir. Node.js əslində V8 engine-dir. Sadəcə olaraq Node.js kod olaraq deyək ki, Node.js-dir. Node.js-i Yani o da anlamağın səni React'a ait bir React-a, şeydi. Sadece olarak göğü olduğu için yox, ayrılmadı yani. React'a aid deyil əslində bu arada. React Node.js-a aiddir. Node.js React-a aid deyil. Ha, başa düştüm. Başa Başa düştüm. düşdün mü? React Aha. Node.js aiddir. Angular Node.js aiddir. Ama Node.js React değil. Ben sana Node.js kimi danışıram. Yani burada bak, yarın falan var. Yarın paket manager'ı falan da. Ama mesele nerede? Ben NPM öğreteceğim sana. Yarın düzdür. Profesyonel işte çok istifade olunur. Yani esasen frontendçiler daha çok istifade edilir. Bu arada backendçiler de istifade edebilir ama NPM bunun belə deyə də özünündür, da doğmasıdır. Bunu anlasaq, bütün məntiqi bunun üzərindən anlasaq, yəni bir növ yarın da sənə heç də çətin gəlməyəcək. Heç lazım olsa bir dərsdə ona baxarıq. Okey? Oldu. Daha ki, mən o İlqar komandasını işə salmaq istəyirəm. Nə yazıram? Yazıram ki, npm run, bax, npm run İlqar verən kimi avtomatik olaraq fikir ver, test qovluğun yaratdı mı? Ha. Gördün?
İndi mən bura bir dənə də təzə komanda yaratmaq istəyirəm. Tutaq ki, Everest adı Orada olsun. Mkadir test denemesiyle Okay. O 5 komandasıdır yaramayacak. da. Terminaldır. 5'i de araşdırsam biraz azmaz yaxşı olar. RM bir de RMRF test. Belə bir komanda yazıram. Bu da silmək üçündür. Görək Linux'un buna icazəsi var mı? Yoxsa icazəsi Mac'in. Nə yazıram? Əvəz. Ha? Bunlar Sildi. burası command line işte. Aysa. Bura mən Silinir command line'dan çoxlu sayda komanda da verə bilərəm. Aba birinci, işte. boşluq, ikinci, boşluq, üçüncü və adətən bundan verirlər də. Ət işarəsi filan şey, ət işarəsi filan şey. Stack Overflow'da bayaqları qabağıma çıxmışdı. Yəni bu bildiyimiz terminal komandasıdır. Aydın mı? Command line, yəni o terminalla verilən komandalardır. Bu arada bunu niyə sənə deyirəm? Biz bundan sonraki etapda CI/CD-lərdən danışacağıq. Terminal komandaları CI/CD-lərdə sənin çox işə yarayacaq. Aydın mı? Okey. Belə. Ben burada saxlamaq istəyirəm hələ ki. Sən bu günümüzün teması nədir? React'ı təkrar eləyirsən, o heç öz yerində Yine bundan tekrar qabaqda. edeceğim ama Amma təkrar şeye elə. kadar da yani bu bir tane şeyi aç bir tane zahmet olmasa böyle üst olsun. Bura qədər Orada təkrar elə kifayətdir, kontekstə qədər. eventslerde conditional list form onları hamısı tekrarlayayım yoksa memo'da Çox sence asandır. Evon var. Memoya değme. Memoya ha. değme. Mən düşündüm bunu sənə izah eləməyə Olsa ihtiyac var. bugünlerde conditional kadar okumuştum. Əla. Bak, conditionlar falan bunlar şey. Bunları praktikada çalışacağım üstündən keçim. Yani çalışacağım yoksa zaten keçməliyim proyekti üstündən. Aydın değil mi? Yani onlar çok asandı. Eventler falan çok asandı. Event HTML'den işlemişim eventleri o prevent bilirsen. default attı onlar. Əla. Yani o naraton. Onlar esas bu məntiqi çözə bilirler. O Yaxşı. kodlama tərəfi, ən asan tərəfi kodlama tərəfidir. Narahat olma. Təkrar elə bacardığın qədər. Amma məsələ nədir? Bir dənə təzə tema bu olsun ki sənin. İnternetdə fərqi yoxdur, Rus, İngiliz, Türk dilində bir dənə package.json araşdır, onu oxu. Oldu mu? Çox Paket böyük JSON günah var. NPM bir de yoksa ancak paket JSON. NPM ilə package.json NPM dedi. Ha, okey. NPM package.json ikisinin cütlüyü də bir dənə araşdır, oxu, fikir yaransın. Qalanı okeydir. Yəni o gedişatda aydın olacaq. Yəni ehtiyac olduqca. Bu arada Node.js-dən belə qaynaq tapsan, yəni Package.json-dan bağlı oxu. Çünki React-də Package.json az yazılır. Yəni çox vaxtı bura girişmirlər də. Amma daha yaxşı Ben olar öz ki, kökünden bilməyin. okuyacağım. Yani Təbii ki. React'ın bağlı Node-dan olan tarafı oxusun. yok. Umumiyyətlə Tamam. JSON'la Çünki okuyacağım. nəyə görə? Bak, Tom, bir belə bir nümunə vereyim. Bir proyektlərimizin birində Axios var ki, hansı ki API-ya sorğu göndərmək üçündür. Mən özüm Node.js-in verdiyi avantajdan və JavaScript-in verdiyi gücdən ilhamlanaraq Axios açıb modify eləmişdim ki, hansı ki Axios normalda bizə bir əməliyyat vardı, onu aparmağa icazə vermirdi. Axios və biz o əməliyyatı aparmalıydıq. Axios açıb custom hala saldıq. Yəni özümüzə lazım olan hala saldıq. Və bunu etmək üçün də sabahları bu səni bir addım önə daşıyır. Yəni standart bir var kimsə kitabxana yazma onu işlədir. Bir də ki var ki özün kitabxana yaza bilirsən. İzah eləyə bildim mi? Yəni Bilmiyorum, NPM-i başa nodu bilməyin və yaxud da nodu deməyin, yəni o kökdəki mexanizmi bilməyin sənə bunu verir. Ki özün oturub bir kitabxana yazmışsan, onu production-a çıxarda bilirsən. Bir başqaları da istifadə eləyə bilməsi üçün və s. Aydındır? düştüm. O Belə. şeyler de API'ler de JSON'dan yazılır, değil mi usta? API'lar JSON formatında işləyir. Oraya indi gələndə deyəcəm o mövzu. Başa düştüm. Ya niye sorsun? Belə. Ha, yaxşı. Hala. Bakarım. Çok sağ ol Sual vaxt var mı? ayırdığın Ne oldu? Hoşdu. Növbəti günlərdən, bu gün həftədən həmişəki danışdığımız vaxtda 1-4. Günlər davam edirik. yaxşı. 20:00'a kadar başlasaq bize daha çok vaxt kalır. Çünkü Çalışsana 21:30'da 19.30'da biz dersim başlayalım. başlayır. Bildin, o derse kadar biz şey eləməliyik. Yani ne kadar keçir daha yaxşı. 21:30'da Problem mende yok. dersler başlayır. Yani 21:30'a kadar ne kadar tez başlasaq senin için o kadar çok vaxt kalır. Ben 19.30'da başlayalım. Biraz çalışan biraz tesis çaldım daha başa. Ela süper. Oldu sağ ol. Çok sağ ol. Oldu. Helali sağ ol. Oldular. Teşekkür ederim. Hayra karşı.